Info Xəbər kanalımıza xoş gəlmişsiniz. Erməni vandalizmçiləri kanalımızı şikayət edir. Hər kəsdən kanalımıza abunə olmağı, videonu bəyənib müzakirələr bölməsində böyük hərflərlə Qarabağ Azərbaycandır yazmağınızı xahiş edirik. Öncədən hər kəsə təşəkkürlər. Azərbaycan Respublikası Müdafiə Nazirliyi təəssüflə bildirir ki, Rusiya Federasiyası Müdafiə Nazirliyinin 2022-ci il 27 mart tarixli açıqlamasında əks olunan məqamlar həqiqətə uyğun deyildir. Bu barədə Müdafiə Nazirliyinin açıqlamasında bildirilib. Qeyd edilib ki, Azərbaycan ordusunun ölkəmizin suveren ərazilərinin tərkib hissəsi olan Fərrux kəndi və ətraf yüksəkliklərdəki mövqelərində heç bir dəyişikliyi baş verməyib. Azərbaycan ordusunun bölmələrinin həmin mövqelərdən geri çəkilməsi haqqında məlumat həqiqəti əks etdirmir. Ordumuz əməliyyat şəraitinə tam nəzarət edir. Rusiya Federasiyası Müdafiə Nazirliyinin açıqlamasında atəşkəsin güya Azərbaycan tərəfindən pozulması barədə verilmiş məlumat da həqiqətə uyğun deyil. Və Azərbaycan hərbiçilər arasında yaralanma halı qeydə alınmayıb. Bir daha xatırlatmaq istərdik ki, Azərbaycan ərazisində Dağlıq Qarabağ adlı inzibati ərazi vahidi yoxdur.